Elhamdülillah və salatu və salamu alə Rasulillah. Başımıza bəla, müsibət gəldiyində Allaha dua edirik və Allahdan dualarımızın qəbul olunmasını istəyirik. Və bəs biz necə edək ki, sıxıntı və kədərli halımızda Allaha dua edək və Allah da bizim dualarımızı qəbul etsin. Əbu Hurayrə, Allah ondan razı olsun, rəvayət edir ki, Muhammed sallallahu aleyhi ve sellem belə buyurur. Mən sərrahu ən yəstəcibəllahu ləhu inə şədəidi vəl kərbi. Deyir ki, kim sıxıntı və kədərli halında Allahdan duasının qəbul olunmasını istəyərsə, fəl yüksir dua əfirraxai. O, rifah halında, firavunluq halında Allaha dua etməyini çoxalsın. Çünki başqa bir hədisdə gəlir ki, Əd-dua huvəl ibadə. Dua özü bir ibadətdir. Və yenə başqa bir hədisdə var ki, Leysə şeyun əkramə aləllahi minə dua. Allaha duadan daha hürmətli bir şey yoxdur. Və biz buradan bilirik ki, biz buradan belə başa düşürük ki, həqiqətən də biz xoşbəxt halımızda, normal halımızda, sıxıntı və kədərli olmadığımız bir halda çoxlu dualar etməliyik ki, dualarımızı artırmalıyıq ki, Allah başımıza bir şey gəldiyində bizim dualarımızı qəbul etsin. Allaha duanı artırmalıyıq ki, bu hallarımızda, sıxıntılı və kədərli halımızda Allah bizim dualarımızı eşitsin, qəbul etsin. Və başqa bir hədisdə yenə belə buyurur Peyğəmbər sallallahu aleyhi ve sellem, Əfvalu zikri la ilahə illallah. Zikrin ən fəzilətlisi, ən dəyərlisi la ilahə illallahdır. Və əfvalu duai elhamdülillah. Və duanın da ən dəyərlisi, ən fəzilətlisi isə elhamdülillahdır.